Azərbaycanda tələbə dəm qazından zəhərlənərək dünyasını dəyişib. Azərbaycan Dövlət Aqrar Universitetinin Mühəndislik Fakültəsinin Elektrik Mühəndisliyi ixtisasının 3-cü kurs tələbəsi Səlimov Asif Süleymanoğlu bugün dəm qazından zəhərlənərək dünyasını dəyişib. Rusiya Prezidenti Vladimir Putin və Ermənistanın Başnaziri Nikol Paşinyan arasında telefon danışığı olub. Tərəflər Qarabağdakı vəziyyəti həmçinin Türkiyə-Ermənistan münasibətlərini müzakirə edib. Liderlər 10 noyabr 2020-ci il, 11 yanvar və 26 noyabr 2021-ci il tarixli üç tərəfli bəyanatlarda əksini tapmış məsələlərə toxunub. Paşinyan və Putin Azərbaycanla sülh sazişinin imzalanması ilə bağlı danışıqların təşkili üçün Ermənistanın ATƏT-in Minsk qrupunun həmsədr ölkələrinə müraciətini müzakirə ediblər. Söhbət zamanı həmçinin Ermənistan-Türkiyə diyaloğu bu kontekstdə son proseslər eləcə də Ukrayna ətrafında vəziyyət ətrafında fikir mübadiləsi aparılıb. Ermənistan Başnazirinin apreldə Rusiyaya rəsmi səfərinin təşkili məsələləri də müzakirə edilib.